Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli şagirdlərimiz. Mən Dost Akademiyə Təhsil və Tədris Mərkəzinin Azərbaycan dili və ədəbiyyatı müəllimi Nəvanə Quliyeva. Dost Akademiyanın Təhsil və Tədris Mərkəzi tərəfindən həyata keçirilən İncilər layihəsi üzrə 6-cı sinif sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarının izahını verəcəm. Diqqətlə qulaq asın ilk evvel önümüsə bir mətn çıxır. Çox güman ki, siz imtahanı işləyərkən bu mətni oxumusunuz. Ona görə də mən bu mətni oxumuram və keçirəm tapşırıqlara. 1-ci tapşırığımız, yəni 1-ci testimiz belədir. Mətndə neçə müxtəlif düzəltmə sifət işlənmişdi. Əvvəla gəlin e, tapşırığın, yəni testin tələbinə diqqət yetirək. Bizdə sifət soruşulur. Sıfat nə idi? Əşaanın əlamətini bildirən söz. Bir də bu sifətin düzəltmə olmağını soruşur. Yəni biz mətnin içərisindən sifəti düzəltmə sifəti tapmalıyıq. Əgər mətne diqqətlə baxsaq, görərik ki, burada 2 düzəltmə sifət işlənmişdir. Biri üstündəki sözüdür. Üstündəki hansı -daki, dəki şəkilçisi vasitəsilə yaranmışdır, sifətdir. Bir də güclü sözü ləli lolu şəkildə sıvası ilə yaranmışdır. Bu da sifətdir. Yəni mətndə iki sifət vardır. Test 1-də doğru cavabımız B variantıdır. Test 2. 3-cü cümlədə fərqləndirilmiş sözü hansı sözlə əvəz etsək mənaya xələl gəlməsi? Yəni bu sözü əvəz edə bilərik. Belədə 3-cü cümlədə yığılanırdım sözü fərqləndirilmişdir. Deməli cümləni oxuyaq. Mən isə stolun üstündə oturub yığılanırdım. İndi qayıdaq testimizə. A. oynamaq. Yırğlanmaq əvvəla belə deyək də, yırğlanmaq sözünün mənasını müəyyən qədər başa düşürük. Yəni belə deyək, sağa, sola hərəkət etmək mənasında. Oynamaq sözünü, yəni bu sözlə əvəz edə bilmək. Çünki tam şəkildə mənanı ifadə etmir. A olmaz. B. tökmək. Bu da uyğun deyil. C. çevrilmək. Bu da uyğun deyil. Yəni yürğənlər çün heç bir yerə çevrilmir. Sadəcə eyni vəziyyətdə sağa, sola hərəkət olunur. Bir növ yellənilir belə. D silkilənmək sözü. Bu söz e, mətnində verilmiş sözlə yaxın mənalı sözdür. Yəni D variantındakı silkilənmək sözünü e, bu sözlə əvəz etsək mənaya xələl gəlməz. Ona görə test 2-də doğru cavabımız D variantıdır. Test 3. Mətndə neçə söz səhv yazılır? yazılıb. İndi baxaq, mətnlə keçək. Əslində burada da, e, belə deyək, diqqətli olsak tapa bilərik. Deməli, örtü, baxın, birdən stul açdı, nə stulun üstündəki örtükdən yapışdı. Burdakı y yerinə q yazılmalı idi. Örtükdən yox, örtükdən olmalı idi. Deməli, birinci səhifə sözümüz budur. Sonra aşağıya düşürük, baxırıq. Baxın, burada xahiş edirəm itimi evə burax. Xayış sözündə h hərfi də olmalıdı. Xayış, yəni 4 hərfdən yox, 5 hərfdən ibarət olmalıdı. Deməli, bir səsf e, səs sözdə budur. Və o bir sözümüzə baxaq. Çırmaq, lamağa sözü. E, cümləmizi oxuyaq. Topla zəngil dəyərək qapını çırmaqlamağa başladı. Burada da ç yox, c cı yazılmalıdı. Cırmaqlamaq olmalı idi. Deməli, bizim Testimizə qayıdaq. Bizim mətnimizdə üç söz səhv yazılıb. Test 3də doğru cavabımız B variantıdır. Test 4. Aşağıdakı atalar sözlərindən hansı mətnin məzmunu ilə daha çox əlaqəlidir? E, yenə də deyirəm, e, mətni çox güman ki oxumusunuz. Test 4də də doğru cavabımız C variantı olardı. Yanlış söz üz qızardar. E, mətnin sonunda da e, yəni bunu danışan belə deyək, uşaq anasından utandığını bilir. Yəni üzü qızarır, utanır, çəkinir. Yalan söyləməsəydi heç bir belə bir vəziyyət alınmazdı. Test 4-də doğru cavabımız C variantıdır. Test 5. Mətn daxilindəki neçənci cümlədə ahəng qanununa tabe olmayan söz işlənmişdir? Deməli, ahəng qanununa tabe olmayan sözümüz xahiş sözüdür. Yəni yenə deyirəm, burada h hərfi də yoxdur. Xahiş edirəm itimi evə burax. Burada xahiş sözü ahəng qanununa tabe deyil. Bu cümlədə, əgər mətn üzrə cümlələri sayısak, 20-ci cümlədir. Ona görə test 5-də doğru cavab D variantıdır. Test 6. Artıq 6-cı tapşırıqdan, 6-cı testdən başlayaraq, bizim testlərimiz mətnə bağlı deyil, müstəqil testlərdir. 6. Cümlələrin birində mücərrəd mənalı isim işlənmişdir. Oxuyaq. A. Çox bilirsən, az danış. Burada heç isim işlənməyib. İsim nə idi? Əşyanın adını bildirən əsas nitq hissəsidir. Burada isim yoxdur. B. Şirin dil ilanı yuvasından çıxardar. Burada isim işlənib. Dil sözü və ilan sözü eləcə də yuva sözü isimdir. Ancaq bunların heç biri mücərrət mənalı deyil. Mücərrət mənalı isim nəyə deyilirdi? Deməli biz gözlə görə bilmiriksə, əllə toxuna bilmiriksə, şəklini çəkə bilmiriksə bu isim mücərrəd mənalı isimdir. Dil sözünü də, daha doğrusu dil ismini də, ilanını da, yuvanı da biz görə bilərik, şəklini çəkə bilərik. Deməli bunlar konkretdir. C. Dil ürəyin açarıdır. Burada üç söz, üçü də isimdir, lakin konkretdir. Açarı da görürük, ürəyi də görürük, dili də görürük də yüz fikir bir borcu ödəməz. Artıq burdakı fikirsiz mücərrəd mənalı isimdir. Çünki biz fikri nə şəklində çəkə bilərik? Nə toxuna bilərik fikrə? Nə də ki görə bilərik. Deməli, test 6-da doğru cavabımız D variantıdır. Test 7. Bu səsdəyib qayaların qarğılağına qahalarda aslanları oyatmalıdır. Bu mənada işlənmiş, isimlərin hallarına uyğun ardıcıllıqla müəyyən edin. İndi baxaq. Bu isim deyil, əvəzlikdir. Səs. Səs isimdir, adlıq haldadır. Dəyib isim deyil, feldir. Qayaların sözü isimdir, yiyəlik haldadır. Qar sifətdir. Qulağına e, yönlülük haldadır. Cahalarda yerlik haldadır, isimdir. Aslanları isimdir, təsirlilik haldadır oyatmalıdır, isim deyil, feldir. Deməli, bizim doğru cavabımız A variantı olasıdır. Adlıq, yiyəlik, yönlük, yerlik və təsirli hal. Test 7-də doğru cavab A variantı. Test 8. Vurğusu birinci həcayə düşən sifəti müəyyən edin. Yenə e, testimizi diqqətlə belə deyə tələbə oxuyuruq. Bizdən həm deyir ki, söz həm sifət olsun, həm də vurğusu birinci həcayə düşsün. A variantına baxaq püs bütün. Püs bütün sözündə vurğu birinci hecəyə düşür. Lakin bu söz sifət deyil. Bütün sözü əvəzlikdir. B. dünənki sözü. Dünənki sözü sifətdir, lakin vurğu birinci hecəyə düşmür. C. ikicəsinə. İgicəsinə sözü sifət deyil, zərfdir. Çünki sifətdən fərqli olaraq bilirik ki, zərflər ismə yox, felə artırılan, igidcəsinə döyüşlür. Məsələn belə, nə tərzdə döyüşdü? Artıq hərəkəti ifadə edir. Hərəkəti izah edir daha doğrusu. C də olmaz. D, -sapsarı. Baxın, sapsarı. sap sarı. Baxın, sap sarı. Sap hecəsində, yəni birinci əcayəyə düşür vuruğu və bu söz sifətdir. Sarı sifətdir. Sapsarı da çoxatma dərəcəsinə olan sifətdir. Test 8-də doğru cavabımız D variantıdır. Test 9. Hansı fikir səhvdir? Oxuyaq. A. Əsas nitqləri leksik mənayə malik olur. Doğrudur. Əsas nitqləri köməkçi nitqlərindən fərqli olaraq həm leksik, həm də qrammatik mənayə malikdir. A variantı doğrudur. Bir səhv variantı axtarırıq. B. İsim əsas nitq səsidir. Doğrudur. C. Sözlərin quruluşsu 3 növü var. Doğrudur, həqiqətən də sözlərin quruluşsu 3 növü var. Sadə, düzəltmə və mürəkkəb. D. Azərbaycan dilində 6 əsas nitqisəsi var. Bu da doğrudur. Hansılardır? Sayaq olanları: İsim, sifət, say, əvəzlik, zərf və fel. Bunlar 6 ədəd əsas nitqisəsidir. Yə, bütün sözlərin sinonimi və antonimi var? Xeyr, bütün sözlərin heç sinonimi və antonimi yoxdur. Məsələn, e, kompüter sözünü götürək, tutaq ki, bu sözün antonimi ola bilər? Xeyr. Yəni deməli bütün sözlərin sinonimi və antonimi yoxdur. Bəzi sözlərin antonimi, bəzi sözlərin sinonimi, bəzi sözlərinə həm sinonimi, həm də antonimi var. Test 9-da doğru cavabımız Y variantıdır. Yəni E variantına əgər bütün yox, bəzi sözlərin yazsaydı bu doğru olardı. Lakin bütün sözü yazıb deyə, yəni bütün sözlərin sinonimi, antonimi var yazıb deyə biz bunu səhv fikir kimi götürürük. Test 9, doğru cavab E variantı. Test 10. Cümlələrin birində sifət azaltma dərəcəsindədir. Deməli sifətin 3 dərəcəsi var idi. Azaltma, çoxatma və adi dərəcə. Azaltmada e Belə deyə, əlamət bir qədər az olur, normadan az olur. İndi baxaq. A, çox yorğun adam səhv də edə bilər. Burda yorğun sözü sifətdir, çox sözü hissəciyə belə deyə, artırılıb deyə bu azatma yox, çoxatma dərəcəsindədir. A-nı götürmürük. B. Onun paltarı sarımtıl rənglə idi. Artıq burdakı sarımtıl sözü azatma dərəcəsindədir. Çünki ımtıl, ımsof, sof, sof ımtraq bu şəkilçilər azatma dərəcəsinin şəkilçiləridir. Test 10, doğru cavab B variantı. Test 11. Hansı söz quruluşca sadədir? Baxaq. Sadə sözlə nə idi? Yalnız kökdən ibarət olan və yaxud da kök və qrammatik şəkilçidən ibarət olan sözlər. Yəni sadə sözün tərkibində leksik şəkilçi olmamaldır. A. Uzun, uzunluq sözü düzəltmədir. Uzun sözündən uzunluq sözü yaranıb. -luq, -lüy düzəltmə şəkilçisidir. B. Çaynik sözü düzəltmədir. Çay sözündən yaranıb. -nik şəkilçisi qeyri-məhsuldar şəkilçidir. Neyidir ki, yirməhsullu da şəkilçilər, yəni yalnız 1, 2, yəni az sayda söz düzəldən şəkilçilər geyirməhsullu şəkilçilərdir. Çaynik sözünün kökü çaydır. Nik leksik şəkilçidir. B doğru deyil. C. Baqban. Sözün kökü bağdır. Ban leksik şəkilçidir və bağban sözünü yaratmışdır. D. Dilək. Dilək sözünün kökü diləf, diləmək felidir. Ç şəkilçisi artırılaraq feldən isim düzəlib 2. Quru sözü. Quru sözü sadə sözdür. Yalnız bir kökdən ibarətdir. Ona görə test 11-də doğru cavabımız C variantıdır. Test 12. Xeyir, xeyir, əsir, əsir, mətn, mətn kimi ə, yəni bu sözlər hansı leksik qrupa aiddir? Deməli bu sözlər paronimlərdir və biz demişdik ki, bu sözləri qarışdırmaq olmaz. Yəni mən xeyir və xeyir sözünə omonim götürsəm səhv olar. Çünki bunlar omonim deyil, paronimlərdir. Test 12-də doğru cavab B variantıdır. Test 13. Sözlərdən biri alınma deyil. Aha, alınma sözləri millî sözlərlə fərqləndirən xüsusiyyətlər var idi. Bunlardan ən əsası da odur ki, biz bilirik ki, bizim millî sözlərimiz, yəni əsl Azərbaycan sözləri ahəng qanununa tabe olan sözlərdir. Alınma sözlər isə ahəng qanununa tabe olmur. İndi baxaq. Alınma olmayan söz, yəni millî söz axtarırıq. A. İnsan, insan sözü ahəng qanununa tabe deyil. Deməli alınmadır. B. Döyüş Hə, B variantı artıq saxlaq, digər variantlara baxaq, sonra qaytarıq. C. Sərf süzü qoşa rı işlənib, yəni qoşa samit e, yanaşı gəlib və ahəng qanununa tabe deyil. Deməli bu süz alınmadır. Heyran sözü ahəng qanununa tabe deyil, alınmadır. Sadə sözdə yenə yəni ahəng qanununa tabe deyil, alınmadır. Yalnız B variantındakı döyük sözü həm ahəng qanununa tabe edir, ona görə milli sözdür, həm də kökü kökü. Feildir. Döüşmək özü də feildir və biz demişdik ki, feillərin hamısı yox, çox, yəni 199% milli sözlərdir. Test 13-də doğru cavab B variantıdır. Test 14. Cümlələrin birində hissətə yalnız hansı sualını vermək olur? Sifətin 3 sualı var. Necə, nəcür, hansı? Deyir ki, Hansısa cümlədə bir sifət var və biz ona yalnız hansı sualını verə bilərik? Necə, necə sualını verə bilmərik? Baxaq. A. Qırıcı təyyarələr havaya qalxdı. Burda qırıcı sözü necə təyyarələr. Hansı, yəni hansıdan əlavə necə sualına da cavab verir. B. Yaxşı iş üzalardar. Yaxşı sözü necə sifətdir. C. Üstündəki ay öldüz gəlir mənim xoşuma burdakı üstündəki sözü hansı sualınə cavab verir. Şagirdlər diqqətlə qullansın və bu qaydanı yaddaınızda saxlayın. Da ki dəhcə şəkilçisi ilə yaranan sözlər yalnız hansı sualınə cavab verir? Məsələn, aidəki, evdəki həm də kökəy şəkilçisi də ola bilər. Məsələn, dünənki, bugünkü bu sözlər yalnız hansı suala cavab verir? Test 14-də doğru cavabımız C variantıdır. Və sonuncu testimiz, test 15. Yadında mı qızıl gülə döndü də, gəlbin bir gün sənə sarı açıldı. Fərqləndirilmiş söz nədir? Burada sarı sözü fərqləndirilib və sarı sözü amonimdir. Biz bilirik ki, sarı sözünü üç məqamda işlədə bilərik. Ondan əvvəl PD-dəki amonim nə idi? Bunu yadımsa salaq. Deməli amonim yazılışı və deyilişi eyni, e, mənaları tamamilə fərqlənən sözlərdir. Sarı sözdə omonimdir. Baxın, bir deyirəm ki, yaramı sarı. Sarı məq feili, hər hansı bir bantla sarıram. Feil kimi. Sarı rəng sifət kimi. Bir də sənə sarı gəlirəm, evə sarı gəlirəm, yəni evə doğru gəlirəm. Bu mənada tərəf mənası bildirən qoşma kimi tərəf istiqamət işlənir. Deməli bu omonimdir. Test 15-də doğru cavabımız E variantıdır. Belə, sonuncu testimizdə izah etdik. Bugünkü imtahanın izahları bu qədər. Gələn imtahanlarda görüşmək ümidi ilə sağlamlıqla sağ-salamat qalın.